Dostlar, hər vaxtınız xeyir olsun. Bugün sizə super təmir edilmiş 51 kvadrat metr sahəsi olan köhnə düzənmə super təmirli düz parkın yanında tam mərkəzdə gözəl mənzərə çəkib təqdim edirəm. Mənzərimiz həqiqətən də gözəl təmir olunub, polu parketdir, gözəl parket seçilib, fırlıb, hamam tualet ayrı-ayrılıqda yerləşir. Qazı suyu işığı daimidir, sənədi kupçadır. Kırdalanda yerleşir, düz Heydər Əliyev parkının yanında. 15 mərtəbəli tam yaşayışlı binanın 15-ci mərtəbəsidir. Lift axıra qədər qalxır. Qiymət 61 min manatdır. Əlacılara indirim nəzərdə tutulub. Ekranda əmlakçının telefon nömrəsi var. Zəng vurub gəlib mənzilə baxa bilərsiniz.